İran azalanan dövlət var seçmə Azərbaycanə qarşı düşməndir və bütün istiqamətlərdə Azərbaycanə qarşı xəyanət edir. Bunu medaratən.az açıqlamasında Respublikalı xalq artisti Nuraddin Mehdixanlı deyib. Onun sözlərinə görə İran Azərbaycan torpaqlarını 30 ildə işğal saxlayan bir ölkənin yanında olmaqla Azərbaycana qarşı MQ-ni nümayiş etdirir. İran Ermənistanın təhlükəsini özünün təhlükəsizliyi kimi qələmə verir. Ermənistanın qırmızı xətti sayır. Qacarlar hakimiyyəti devriləndən sonra 1925-ci ildən bəri hakimiyyətdə olan farslar Azərbaycana qarşı cinayətlər törətməklə məşğuldur. Hətta 1945-ci ildə İrandan ayrıldığını elan edən Pişəvəri hökumətini yıxıb Cənub Azərbaycanı yenidən işğal etdirlər. İran ikinci Qaraba müharibəsində də istər kəşfiyyat məlumatları ilə, istər humanitar yardımlarla, istər silah sursətlə, istərsə də beləçiliklə Ermənistana yardım, Azərbaycanı isə xəyanət edib. Bu gün də İran Azərbaycanın uğurlarını həzm edə bilmir və onun güclənməsindən qorxur. Bunu da günəy azərbaycanlılar üçün nümunə olacağından ehtiyat edir və Azərbaycana təzyiqlər edir. Hətta İran bu gün Azərbaycan və Türkiyəyə qarşı Fransa ilə əməkdaşlıq edəcək xalq artisti vurğulayıb aktor əlavə edib ki, səfərlikdə baş verən hadisə beynəlxalq qanunlara görə Terror aktıdır və Azərbaycan xalqına və Azərbaycan Respublikasına elan olunan müharibədir. Çünki səfirlərin ərazisi həmin ölkənin ərazisi hesab olunur və toxunulmazdır. Lakin bu əraziyə İran təhlükəsiz orqanlarının gözü qarşısında terror aktı törədilib. Mən əminəm ki, bu terror aktı İranın ali dini rəhbərinin razılığı və təşkilatçılığı ilə baş verib və Sebahın dəsti xəttidir. Çünki İran Cənğidəki hadisələrdən qorxur və bununla qabaqlayıcı tədbirlər görür. Lakin istənilən halda İran imperiyadır və çökməyə məhkumdur. İran dönüşməsi isə Günəy Azərbaycanın istiklali ilə nəticələnəcək.